Hər birinizi salamlayıram. Əziz kəlbəcərlərim. Bu torpaqların uğrunda, bu vətənin uğrunda, respublikamızın ərazi bütövlüyü uğrunda şəhid olan qardaşlarımızın hər birinin qarşısında məzarı önündə baş əyirəm, ruhu qarşısında baş əyirəm. Şəhid analarının, övladlarının, bacı və qardaşlarının qarşısında baş əyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə vətən uğrunda müharibədə sağlamlığını itirən müharibəlilərinə, qazilərimizə Allahdan şəfa diləyirəm. Ki bu torpaqları, bu vətəni 30 ildən sonra işğaldan azad elədilər. Mən Zülfüqarlı kənd məzarlığındayım. Yəni bura məzarlığa gəldim. Gəldim məzarlıqdakı əzizlərimizin məzarlarını ziyarət eləməyə. Allah şəhidlər, burada uyuyan şəhidlərimizə rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Təəssüf ki, kəndlərimiz kimi, evlərimiz kimi ermənilər məzarlıqlarımızı da virana qoyub. Məzarlıqlarımızı da xaraba qoyub. Bu qədər. Allah burada uyuyan şəhidlərimizə, əzizlərimizə Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Mənim üçün çox ağır oldu. Həqiqə ağır oldu məzarları bu vəziyyətdə görmək. Babalarım məzarlarını tapa bilmədiyim. Nənəm məzarını tapa bilmədiyim. Bax bu qədər.